Zülfüqar Həkimdən Zülfəli rəhmətlilərin evindən yenən belə bir cığırdır. Bax, bu iki daşın arasından bulağın gözünə yenirəm. Bax, belə. Ardışın da çox həsrətin çəkmişik. Yəni ki, bu ardışı bir qoxuyum. Yerəm ki, biraz mənə qabaqçı o qoxu gəlmir. Tam arzuladığım qoxu deyil. Ardışdan bu indi fəsildəndir. Belə yəni bulağımızın gözünə bura Zülfəli kişinin evinin altıdır. Mən bulağın gözünə yenirəm. Bunlar da söyüd ağaçlarıdır. Belə o taylanda yəni Çəkdər Şisaur müəllimlə gedən el yolu o hissədir. Buradan belə bulağın gözünə yenirəm. Düz 29 ildən sonra. İlahi. İlahi, ürək buna gerek tam getirir. Buna kadar çövremden içtim. Artık. Burada çövrəlirəm. Mən Laçını bir sutkada düşmüşəm, yəni Laçını ərazisinə. Mən Laçında hələ su içməmişəm. Nə qədər su görmüşəmsə, yəni təbim çəymi, qarıqışdaq, bozdu, çətçay, sularda belə bulanlıq var, mikənddə olmamışam, keçmişi, yəni su içməmişəm də. Bu suyun gözəlliyi ilahi. İlahi. Yeməcəm. Bu birinci bulaqdır. İlahi. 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 Mən. Yanımda heç kim yoxdur. Mən cazdan bura yenib gəlmişəm. Yəni maşın Elman kişinin evinin yanında gözlüyü. Uşaqlar ora gedir. Şimdi mən buradan yenəcəm. İlahi. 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 29 ildən sonra. İlahi. Söyünün kökü. İlahi. Bu gün də biz gördük. İçdikcən içirsən. İlahi. İlahi. Bu yəqin Bəylər kişinin hasarıdır. Bəylər kişinin bağıdır bura. İlahi. Bura mənə bu qədər balaca gəlir ki indi. Mən o vaxtı buranı o qədər geniş bilirdim, böyük bilirdim ki, belə balaca yer olduğunu təsəvvür eləyə bilmirdim. İlahi, İlahi, bulaq, ağzıların suyu, İlahi, burada şlanqla o şərəfsizlər harasa su keçir. İlahi, bulaq, bulaq, burada bulaq. Bir qayanın altından çıxan çay. Yəni bu çayın başlanğıcıdır bulağın. Yay bu. Vah. Yay. Hər daşın altından. Yay bulaq çıxır. Yay. Ay. Yay qapısı. Dediğimizi. Gülpər. Bulağın gözü. İlahi bu
betonlar ki, məsələn, tanış gəlir, mənə gəlmir. Yəni, ambarın dəmirləri yerində durur o nasosda. Allah Cəlil kişiyə də rəhmət eləsin. Mən bunu görəndə Cəlil kişini də xatırladım. Əlləri mazdı, yağlı burada işlədiyi, yəni xatırladım. Onu mən yadıma düşür o. Yəni, çoxdan mən balacaydım, amma onu xatırlayıram da bu. Ya, bu nasosda qara keçə buradan su vururmuş. Transformator var idi, yerində yoxdur. Yəni, transformatorun dəmirini tapdım, budur. Burada çayın içindədir, yəni o transformator. Buradan durpa ilə indi aşağı su gedirmiş. Biraz mən buraları hemen qulağın gözündəki transformatorun dəmiri. İlahim, dəmir. Bax, bu durpa bu hardan gəlir, hara gedir, bu nə durpacı bilmirəm. Mənim Əbdüləli kişinin bostanda keçən aşağıda idi. Bura transformatorun yanı. Bu da ya bağışda, söyüklə, buranın gözəlliyi yayda. Ay, su. Yəni, Alşanın qayasının altında sonra gedəcəm. Əsgərxan həkimin rəhmətliyin evini çəkim. Sonra ora gedəcəm. Burada bir dənə belə ağaç var. Bunun üstünə keçirəm o taya. Buradan da bir qulaqlar o qədərdir ki, bu da buradan gələn, bu da deməli görünür o durpa buradan çıxardılır. Burada durpadan su axır. Gör, Ağbulaqda suyun sərvətliyi bu. Bu qızıldan da qiymətli sudur. Bunu vaxt gələcək, bu suyun qızıldan da baha olacaq. Sonra da Alşanın qayasının altına sarı gedəcəm. Hələ gedim Əsgərxan həkimin evini kəsim. Bəylər kişinin də çıxarım, imkan olsa keçərəm.